Sənin qulaqların eşitmir. Çünki tutulub, probka var. Soyuq dəydiyi üçün çirk gəlir, ağrı verir. Sən də buna heç nə eləmirsən. Gözləyirsən vəziyyət daha da ağırlaşsın, qulaq pərdəni çirk deşsin. Ə qardaş, buna vaxtında müdaxilə eləmək lazımdır. Vəziyyəti daha da ağırlaşdırıb həkimlər gəzmə. Yaxınlaş aptekə, borap damla al. Bu damlanı gün ərzində istifadə etdiyin zaman tərkibindəki perksin, bir də borna kislotanın köməyi ilə qulaqda olan çirkdir, mikrobdur, probkadır, hamısını qaynadır, təmizləyir, gətirir. Ağrını da anında kəsir. İstifadəsi ailənin hər üzvünə uyğundur. Uşaqlar da istifadə edə bilər. Ölkənin bütün apteklərində var, olmasa əczaçılarımızdan xahiş edin, zakaz verib gətirsinlər. Vəziyyət daha da ağırlaşmamış, orta qulaq divarı iltihab eləməmiş, alın istifadə edin. Bu cür faydalı videoların davamı üçün məni mütləq takip edin ki, sağlamlığınızın qeydinə qalan əczaçınız Baloğlanla hər zaman sağlam qalın.